Bugün Yasamal rayonunda yerləşən Mehdi Hüseynzadə parkında Böyük Vətən müharibəsində qazanılmış qələbənin 72 illiyi qeyd olunub. Tədbirə müharibə iştirakçıları və ictimaiyyət nümayəndələri qatılıb. Parkda yerləşən Mehdi Hüseynzadə abidəsi önündə çıxış edən şəxslər bildirib ki, 2-ci Dünya müharibəsində qazanılan qələbədə Azərbaycanın böyük rolu olub. Станица. Народная Hamısınız durdunuz? Nə odlar ayaqladıq, nə? Bu birazdaki Qarabağda keçirdik. Bizim bu bayramlarda Qarabağda keçirdik. Həmə keçirdəcəyik. Çünki sizin kimi itlər yetirmişik. İlham kimi bizim prezidentimiz var. Doğrudan keçirdəcəyik. Belə bizim ağıllı prezidentimiz var. Keçirdəcəyik bunu Qarabağda. Buna heç bir şübhəm yoxdur. Mən indi işləyirəm. Mən indi haliyədə gel işləyirəm. Gənclərlə mən işləyirəm. Allah sizi salamat eləsin. Gör nə deyirəm. Bayrağınızı, Azərbaycanın bayrağını ucu eləsin, qılıncını kəskin eləsin, sözünü üstün eləsin. Bizim prezidentimiz elə bir kişidir ki, bütün dünya dövlətlərinə biz Azərbaycan üçün tanıtdırdı. Bütün dünya dövlətlər Azərbaycan bildirir ki, nədir? Bilmirdilər, inanın. Mən danışıram 45-dən, 40-dən, 40-dan. Azərbaycan bilmirdi, Tokay Azərbaycan bilmirdilər. Amma elə Heydar Əliyev, elə elədi ki, Azərbaycan bütün dünya tanıdı. İndi də ilham. Çünki deyir ki, əsli kökü zatı var, həm namus, həm də qeyrəti var. İlhamın da əsli kökü zatı var. Doğrudan qaldırdı. Ondan sonra doğrudan bayrağı qaldırdı. Hər şey bizim üçün yaradırlar. Biz razıyıq. Biz razıyıq ki, sağıq, bizə qarşıda diqqət və qayğı çoxdur, yaxşıdır. Biz razıyıq.